Başla. Başlamışam, danış. Şok, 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 şok. Bu qiymətə belə bir ev yoxdur. 58 min manatdır. Getdim. Hey, görüşürüz. İşte diziler bunlar. Hə, bambalı. Qapını bağla. Dostlar, 3 otaqdır. 58 min manata kupçalı. Çox gözəl evdir, çox super evdir. Video sona qədər baxın, bax belə bir evdir. Bilmirəm ki, siz bu videonu görənə kimi satılar, qalar bilinmir də yəni. Qismət. Çıxanma yəni. Bax belə evlər çıxılır satışa. Sırası da satılır da, yəni belə deyək. Baxın. Baxın, evin ətrafı da yaşayış. 58 min manata yox deyə belə ev dostlar. Həqiqətən özü kupça ilə. 58 minə bu dəqiqə iki otaqlı evlərin qiymətidir. Biz sizə 3 otaqlı həyət evi çıxartmışıq satışa. Koridorunu bax buradan da göstərim sizə. Amma belə bir evdir. Ha, bura zalıdır. Zalını göstərim sizə. Baxın. Zaldır, zal şəbəkə, pəncərələr, panorama. Baxın. Bura. Baxın, mətbəxidir. Belə mətbəxi var. Bax. Buradan da göstərim sizə mətbəxi. Baxın. Onun belə bir evdir. Yataq otaqlarını göstərim. Qəşəngdir də, sudur, işıqdır, qazdır, hamısı yerindədir. Bura hamam tualeti. Görürsünüz. Burada bir yataq otağıdır. Yataq otaqları da ki, böyükdür. Maşallah olsun. Qəşəngdir. Bax. Belə bir evdir. Burada da bir yataq otağıdır. Dostlar, evdə 3 yataq otağı, bir zal var. Ümumilikdə 2 yataq otağı, bir zal var. Ümumilikdə 3 otaqlı həyət evidir. Sənədi kupçadır. Qiyməti də 58 min manatdır. Nağd alıcıya qiymətdə endirim olunacaq. Ünvan Məhəmmədli. Məhəmmədli də Məhəmmədinin gözəl yerində. Məhəmmədinin qəşəng yerindədir. Belə bir evidir.